İsmailov Naringül. Özümüz ana bala ikimiz düzətmişik. Bir oğlum türmədədir. Həmən oğlanla pomador əymişik. İkimiz bunu çəkmişik. Bər mənim yoldaşım olubdur. Hə. İsmailov da. Hə, İsmailov da oğlumdur. Oğlum şəhid olub. Ağdamın Salcarlı kəndində itibdir. Ölüsü yoxdur gedirisi. İtkin düşüb. Bulaq yaratmışam. Onu da gəlib 3 aydır suyun kəsibdilər. Əvvəllər burada su var idi. Özümüz çəkmişdik. Hə, 23 ildir su gəlir. İndi niyə qurutdular o suyu? O dedi ki, da bunlar bağlanır dedi, məktəblərə, ayrı yerlərə kartla olacaq. Dedim, ay dedə, niyə? Mən zulümlə onu pomador əkib eləmişəm. Sən niyə heylirsən? Deyir, mənlik deyir. Mən heylə zakaz veribdilər, mən də heylə eləyirəm. Mən də iki gün ağladım. Dedim, niyə mənim uşağımın suyunu bulan? Dedi, bizlik deyir. Bizə deyibdilər, əmr eləyibdilər, get, kəs, biz də gəlmişik. Hara gedirəm, heç ətqaz olur. Kimə deyil? Axı, bu şəhiddir. Şəhiddir. Vətən uğrunda şəhid olub. O, 19 yaşında şəhid olub. Ay, dədə, ölüm qabanda pul gəlir, görmürək. Piradov gəlir, görmürək. Nə deyim mən? Nə deyim? Hancar deyim? Yoxdur, heç nə yoxdur. Sözümü də işidən yoxdur. Kiməsə müraciət eləmişsiniz mi? İki kərə ora getmişəm. Bura Zadada katibin qabılına. Oradan məni qaytardılar ki, bura gəlib heç nə, pul demək, bir söz deyim. Mən də çıxıb gəlmişəm. Gəlmişəm, daha getmədim. Dedim, daha gedim mən sözüm ətqaz olandan sonra. Siz müraciət eləndə nəsə dedilər sizə? Mədi, bir oğlan dedi ki, ayana dedi, gəlmə dedi, pul zad yoxdur, yedə burada dedi, heç kimə, heç nə verilmir. Dedim, verilmir, yafıya, onda gedim mən, borc alım, gətirim sizə verim. Bunlar belədir. Kimin pulu var, adamı var. Yoxdur, başından basırlar, yoxdur. İnsanatlıq qalmayıb da, heç kimdə yoxdur. Ehtivar qalmayıb heç kimdə. Mənim sözüm belədir. Nəvələrim də biri laldır, danışa bilmir əməlli. Ona da mən sosial nə qədər eləm, düzəldirəm, gedirəm deyirlər, yox, işləsin, gəlsin, pul alsın. Ay, belə işləmir, işləməyənə pul vermirlər, acından öldürürlər, başından basırlar. Yoxdur da, eləyən yoxdur. Neçə kərə getmişəm, qaytarıbdılar dala. O uşağa sosial dala bilmirəm. Amma pullular alır yer.